Salam, axşamınız xeyir dostlar. Mən Rıza Səfərsoy, Alov partiyasının sədri, Demokratik Xalq Hərəkatının təşəbbüs qrupunun üzvü. Dostlar, son zamanlar bilirsiniz ki, Salyan rayonunda çox xoşa gəlməz hadisələr baş verir. Bildiyimiz kimi bu Həmzə Əzizov polis kapitanı orada deyilən bir şərəfsiz var. Bu aldadaraq Salyan rayonundan Aytəkin Abdullayeva, Abdullayeva deyilən bir qızı yoldan çıxardıb şərəfsizcəsinə, oğraşcasına. Həmin qız da bundan intiqam almaq üçün bunu qayçılayıbmı, yoxsa şoşqalayıbmı bilmirəm, yəni bunu deşib. Həmin qıza indi Lənkəran Ağır Cinayətlər Məhkəməsində 7 il həbs cəzası verir. Həbs cəzasının, halbuki bu Həmzə deyilən şərəfsizə, oğraşa verilməli idi. Mən buradan öz salyanlarıma müraciət edirəm. Həmin o Həmzə deyilən şərəfsizi iti, it kimi qovarlar, elə it kimi də onu oradan qovun. O adamı kim harada görsə, başqa şey eləmək lazımdır. Tutun onu tüpürcək yağışına, onun sifətinə bolluca tüpürün. O oğraş bilsin ki, şərəfsizdir, bir qeyrətdir, anasından, bacısından xəbəri olmayan oğraşdır. O şərəfsiz kim arxayındır? Mən buradan Daxili İşlər Nazirinə müraciət edirəm. Apar küçüyü, bağla qıçuva. Apar küçüyü, bağla qıçuva deyirəm sənə. İti küçüyü salma küçələrə. Milləti canına salmışsınız bu itlər üzü. Nə istəyirsiniz bu millətdən, yenə deyirəm. Bezdirmişsiniz cəmatı. İtlər özü salmışsınız hər kəsin canını. Belimizmiş şük sizin əlinizdən. Bezmişik. Əzamin Salayev bunun bu zibil işlərin efirə çıxardıb, videoya çəkib deyimlə, Əzamin Salayevə aparıb, Salyan rayonundan o cür vətənpərvər oğlanı aparıb, binə qədib polisində bunu döyüblər. Soyundurub, onu təzə başını soxurlar. Gör nə oğraş şərəfsiz adamlar var bu itxanada. Gör nə bir qeyrətlər var. Nə anasından, bacısından xəbəri olmayan oğraşlar var. Sizin anınız, bacınız şərəfsizdir. Siz heç bilmirsiniz. Həmin o ayaq yolunda əmələ gələn oğraşlarsınız siz. Şərəfsiz, Səbal məhkəməsiz, nə biləm, Səbal polisində olanlar. Onu eləyən oğraşlar. Siz kişisiz elə bilirsiniz. Bu rejim geçsin. İt balası kimi sizin hamınızı zingillədəcək. Qodğırdan əmələ gələn, küçüydən əmələ gələn oğraşlar. İt balaları. Siz özünüzü kişi hesab edirsiniz. Təkbətək gəlin, sizin nə kişi olduğunuzu göstərək sizə. Oğraş. Siz salyanlar nə demək istəyir, onu biləcəksiniz. Dayanın it küçükləri. Mən demişəm, salyanlardan da buradan qeyrətlilərinə, namuslarına müraciət edirəm. O Həmzə Əzizov deyilən oğraşın üzünə tüpürün, tüpürəcək yağışına tuturun onu. Oğraş bilməlidir necə salyanlar var. İtin balası. O gündə mən Salyan rayonuna getmişəm. Salyan rayonunda şoförlər bu Salyan avtovağzalından mənə müraciət edirlər ki, ay Rıza bəy, bu Salyan avtovağzalının müdürü qudurub, 150 minlik maşında gəzir. 150 minlik maşında gəzir bu Salyan avtovağzalının müdürü. Salyan avtovağzalının deyilən müdürü deyilən bu Nurəddin Məlikov deyilən biri var. Deyir, bunun pulu o qədədir ki, pulu o qədədir ki, bütün Salyan avtovağzalının hamısı, bütün ərazisini bu alıb. Bütün dükanlar bunun üçün işləyir. Bütün obyektlər bunun üçün işləyir. Salyanda da almadığı yer qalmayıb. Almadığı yer qalmayıb bu Nurəddinin. Təsəvvür edin, bunun bu qədər pulu var. Bundan neçə dəfə şoförlə gedib şikayət edib icra başçısına, polis rəisinə keçmir deyir. Bunun pulu o qədərdir ki, verir pulun, buna heç kim heç eləyə bilmir. Bu qədər salyanda özbaşınalıqdır. Bu qədər yəsizlikdir, bütün ölkədə olduğu kimi. Hər yerdə rüşvət, hər batır batır salyan deyir. Mənə salyan şoförləri deyir ki, Salyan avtovağzalın çevirib bazara. Hər bazarda gələndən 5 manat pul alır. Gündə
çevrəb əməlli başda Salyan avtovağzalın bazara öz üçü bazar komluq eləyir bu avtovağzal müdürü. Hər yerə bağırsan, zibil xana, nə bilim, avtovağzal deyilir, elə bil ki, kalxoz bazarıdır, zibil xanadır. Necə buna pul gəlsin? Çünki ölkədə yiyəsizlidir, baxan yox, qanun işləmir, qayda işləmir. İşləmir də işləmir. Gedmişəm şoförlər deyir ki, hətta yolun qırağından gedəndən haqq alır. Bunu bu qədər qudurub. Heç kim heçə söz deyə bilmir. Razı verib gəlir, polis həmin adamla yapışır deyir. Bu qədər qanunsuzluq, bu da qədər qaydasızlıqdır. Yenə mən burdan deyirəm. Yığışdırın bu Salyanı küçükləri. Biri burdan qudurğanlıq elib avtovağzal müdürü olur. Birinə bir gör, Lexus altında polis kapitanı bilə cəmaatı qızla sataşır, hamısında qorxudur ki, mənim daydayım var, filan kəsim var, bəhmən kəsim var, sizi belə eləyərəm. Polis kapitanın altında haradandır Lexus, ha? Haradandır Lexus? Çünki yəsizlikdir, öz başınalıqdır. Qanun yox, qayda yox. Mən bilirəm də nə var orada, nə yoxdur. Mən yenə xor xəbərdarlığımı eləyirəm. Yığışdırın bu Səliyandan Həmzət Əzizov deyilən zibili. Ondan sonra da o avtovağzal müdürünü də götürün orada. Ora bir normal avtovağzala müdür qoyulsun. Ora da bazardan yığışdırılıb olsun avtovağzal. O bazar da yığışdırın. 10 metrliyində bazar var, heç bazara gedən yoxdur. Hamı gətirib avtovağzal arasında satır. Bazarın bazar yeri var, avtovağzalın da avtovağzal. Bunu avtovağzal müdürü belə istəyirdi, olmaz. Xəbərdarlıq bu dəfə elədim. Sizə 10 gün vaxt verirəm. Bu zibil Həmzəni Salyandan götürün, o avtovağzalı da düzəldin. Yoxsa mən buradan çıxıb biləcəm ona aidət olan orqanlara nə deyəcəm. Son sözümü mən buradan dedim. Sağ olun.